Nisan Kəsəməllidən onu bir daha gedək. Olan olur, keçən keçib bəlkə də. İndi daha kövrəlməyin yeri yox. Ömrü boyu belə gəlib mənim ki, əvvəlindən biri vardı, biri yox. Biri yox. Və milli musiqilərimizdən davam edirik. Bu əvvəlcə ritmik olsun, biraz daha şən olsun. Tarın ən mükəmməl mənası oxu tar. Nəsibasını qarışdırdı, bir daha gedirik. Bitti. Gözəl insanlar, biz sizdən sağollaşırıq. Özünüzə yaxşı baxın. Sağ olun. Salamat. Hələlik. Dəçsən? Fəti. Nay, oduna yanan mən olmuşam. Bir mahnə deyim.